Mart ayının əvvəlindən etibarən yaşıllıq zolaqlarının artırılması məqsədilə Aidiyyə İctimai Birliyi, Ekoloji və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilən Yaşıl Marafon kampaniyası davam etdirilir. Bu dəfə Ekoloji və Təbii Sərvətlər Nazirliyinin, eyni zamanda İqtisadiyyat Nazirliyinin rəhbər şəxsləri, əməkdaşları və könüllülərinin iştirakı ilə Xocasəndə 500-dən çox müxtəlif cinsli ağaclar əkilib. Kampaniyada iştirak edən İqtisadiyyat Naziri Mikail Cabbarov və Ekoloji və Təbii Sərvətlər Naziri Muxtar Babayev təəssüratlarını Real TV ilə bölüşüb. Mikail müəllim, yorulmuyorsunuz? Çox sağ olun. Necədir ümumi durum? Ümumi durum əla. Sizin fikrinizcə aprelin 24-ü belə gözəl bir tədbirdə ümumi durum necə ola bilər? Təşəkkür edirəm. Təşəkkür edirəm. Var olasınız. Muxtar müəllim, elə sizdən də ümumi təəssüratlarınızı soruşardıq. Buyur. Birincisi sağ olsun ki, o qədər bugün artıq ikinci aksiyamızdır. Səhər-səhər birinci Dövlət Turizm Agentliyinə, indi isə İqtisadiyyat Nazirliyinə çox sağ olsunlar ki, qoşulurlar. Çox yaxşı bir işdir və bizim də böyük bir proqramımız Abşeron Yarımadası və digər bizim ərazilərimizi yaşıl edək. Ona görə hər bir qoşulana çox sağ ol deyirik. Çox sağ olasınız. Ərazinin suvarılması məsələsinə gəlincə isə əkilən ağaclar əsasən Ekoloji Nazirliyinin tikili təsərrüfatlarında yetişdirilən şam, zeytun, çinar və digər cinslərə Abşerona introduksiya olunmuş cinslərə aid növlərdir. Ərazinin suvarılmasında suya qənaət imkan verən texnologiyalar istifadə olunur, damcı suvarma və su qarşımızda olan, qarşı tərəfdə olan Masazı gölündən götürülür və axıdılan çirkar suları götürülür, təmizləndikdən sonra ərazinin suvarılmasında istifadə olunur. Qeyd edək ki, Yaşıl Marafon kampaniyası çərçivəsində 1 milyon ağacın əkilməsi nəzərdə tutulub.